2006-cı il aprelin 1-dən 2-sinə keçən gecədən başlayaraq Azərbaycan və Ermənistan silahlı qüvvələri arasında hərbi münaqişə baş verdi. 4-cü il müharibə zamanı Azərbaycan silahlı qüvvələrini birləşdirən Talış kəndi ətrafındakı küçəliçə, eləcə də Seysunov məntiqəsi azad etdilər. Mühimi rayonu istiqamətində yerləşən Lələtəpə adlı yüksəliç ələ keçirildi. İç döyüşlərdə 12 hərbi qulluqçu şəhid oldu. Hərbi əməliyyatlar zamanı ümumilikdə 88 hərbi qulluqçumuz qəhrəmanlıq göstərərək həlak oldu. Bu qanlı döyüşlərdə qəhrəmanlıq göstərən oğullarını Azərbaycan xalqında zamanını tanıdı. Kapitan Vagif Bayramoğlu, Mayor Təbiş Qusuzadəyi, Mayor Qusuzadəyi, Baş Leytinan Bizim Abdullah, Baş Leytinan Rəşid Bilgiyevi, Zülfiqar Qurbanoğlu, Bizim Nurlar Abdullah Səddəni, Mayor Qazi Məhmədoğlu. Aprel döyüşlərdə şücaət göstərən bütün igidlərimizi unutmayınca, onlar 75 il əbədi yaşayacaq. Aprel döyüşlər bir daha göstərdi ki, Azərbaycan qəhrəmanlar diyarı, Hüküklər və Təsullə Məskəni. Ədalət diyəni, əzilməz bizi, sizdəndir əlləri, söhbəti sözü. Doğru Azərbaycan unutmaz sizi, siz vətən uğrunda öyrənlərsiniz. Gəlin bir dəqiqəli sükutlar şəhidlərimizi yardım. Başlamak.